Canel Ekberov bacısı kızından imtina etti. Canel benimle okumak isterdiniz mi duyet? Bilirim ki alınmaz. Ama Elekran Bayramov size destek oldu. Sənətkarın zəhminden çekinip bacısı kızı Mətanət Əzizli'den üz döndürdüler. Öz aramızdı. Canel müəllimlə mən danışanda 3 gün gedib çörek su içə bilmirəm. Şəbnəm Tovuzlu Damlaya qadağa koydu. Şəbnəm ne dedi ona? Televizyonda oxuma. Elikran Bayramov'un yazdırdığı yeni mahnısı uğurlandı. Onu da gördüm, bu mahnını aparıb koyup YouTube'a. Bir dəfə qayıdıb demedim, bir halallıq ver. Arada mən qaldım. Müğənninin tələbələri niyə yola gedə bilmədi? Danışıdı, davranışıdı, yani məni açmadı. Haqlılıq edir. Bütün bunları sayqa ilə bu akşamda izləyəcəksiniz.